Rusiya alimləri pilotsuz uçan aparatlarla mübarizə aparmaq üçün qurğu icad ediblər. İndiki mərhələdə sənədlərin hazırlanması prosesi gedir. Təcrübəli nümunələrin yaradılması və ilkin sınaqları nəzərdə tutulur. Qeyd olunur ki, iş qabiliyyəti hesablamalar tərəfindən təsdiqlənir. Layihənin müəllifləri Rusiyanın Federal Nüvə Mərkəzinin Ümumrusiya Elmi Tədqiqat Texniki Fizika İnstitutunun əməkdaşları olub. Sistem qoşma bloku olan raketdən ibarətdir və o içində yerləşdirilmiş şəbəkə, tələ olan konteyneri güclərlə bərkidilmiş yükləri pilotsuz uçuş aparatına çatdırır. Onlar şəbəkəni uzadır və aparatın ələ keçirilməsini təmin edirlər. Qurğu həmçinin bələkləmə bloku ilə də təchiz edilmişdir. Yaradıcılar qeyd edirlər ki, artıq mövcud olan tələlər mürəkkəb manevrlər edə biləcək, lakin bu sürətli pilotsuz təyyarələrin tutulması üçün effektiv deyil. Hədəfi hündürlükdə tutmaq və qəsd şəbəkəsini işə salmaq üçün razılaşdırılmış sürəti tutmaq tələb olunur ki, bu da çox çətin və xərclidir deyə onlar bildiriblər. Qeyd edək ki, hazırda əldə olunan nailiyyətlər TB2 Bayraqdar kimi zərbə pualarını tutmağa imkan vermir.